Salyanda Vətən Müharibəsi şəhidi Çavuş Ceyhun Talıbzadənin anım günü keçirilib. Şəhidin rayonun Şorsulu kəndindəki məzarı ziyarət olunub, üzərinə çiçəklər düzülüb, ruhuna dualar edilib. Çıxış edənlər Ceyhunun qəhrəmanlıqlarına söhbət açıblar. Uşaq yaşlarında anasını itirən 26 yaşlı gəncin vətənə bağlılığı, məktəb yaşlarında Qarabağ bizim olacaq, vətən bizi gözləyir kimi cümlələr deyər, dostlarını da vətənpərvər olmağa çağırırdı. İdmanın sərbəst güləş növü ilə məşğul olub, Vətən Müharibəsi başlayan da könüllü olarak ordu sıralarına koşulup döyüşə yola düşəndə getdi var, döndü yoxdur. Qarabağı biz alacağıq deyə Ceyhun, Füzuli və Xocavənd uğrunda gedən döyüşlərdə iştirak edib və bu döyüşlərin birində qəhrəmanlıq, şəhidlik zirvəsinə ucalıb. Ali Baş Komandan tərəfindən igidliyə görə, Xocavəndin azad olunmasına görə və vətən uğrunda medallarıyla təltif edilib. Zəhmətkeş olub, yaxşı evlad olub, qoçaq olub. Güləş olub, idmana çox həvəskar idmançı olub, futbola meyli var idi, mehriban uşaq idi, çox mehriban uşaq idi, vətənə çox mehriban yanaşırdı. Məsələn, televizorda bir ermənilərin bir şeyini göstərəndə özünə çox pis təsir edirdi o. Mən oğlumla fəxr edirəm, döyüşə atıldı, bütün qəhrəmanlar kimi o da qəhrəmanlıq elədi, vırışdı. 44 günü tarixi zəfərlə başa çatan müharibənin ilk günlərindən döyüşdə könüllü olaraq səfərbərliklə getdi, iştirak elədi, qəhrəmancasına şəhid oldu. Bugünkü günü Ceyhun kimi qardaşların, Allah bütün şəhidlərimizə rəhmət edir. Onlara görə dövlətimiz üstündən qara buludlar yox oldu.